Özləri deyirlər ki, Azərbaycan xalqını dostuyuq, amma belə deyirlər bəyanata bax. Hazır bəyanət çatdırırlar. Özləri deyir Azərbaycan dostuyuq. Gözəl dövlət, gözəl dövlətdir. Yəni də inkar edir. Bu boyda inkarı deyil, sonra da deyir ki, mən öz özünü inkar edir. Mən səs gəzətini başdan atdırıram. Səs gəzətini başdan atdırıram. Onların səs gəzətini. Bunlar Sovet hökumətinin mərkəzində komitəsində elədi ki, hazırlıq kəsmiş adamlardırlar. Hər bir yenisdən qabaq, ya iclasdan qabaq. Qərar hazır, qəbul olunur, danışdır, hamısına belə olduq gətdilər. Avropanın parmiyyəsi yaraşmış durumudur. Bütün beynəlxalq müşahidəsindən sonra hazırlıq edir. Bu ermənilərin savaş haqqında hazır yoxdur. Məhsat Sof gəzətini, Sof gəzəti Əlik Sümət Qədəlov. Bütün beynəlxalq müşahidəsindən hamısı seçkin, demokratik olduğunu dediyi halda bu, qabaqdan hazırlanmış qərəzli məruzəni qoyub cibinə gəlib burada bir nağıl danışır. Ermənilərin sifarişi yerinə yetirir. Ermənistanda prezident seçkilərinə gəlir, sifarişən olur, sən olur. Amma burada seçki olur. Bütün beynəlxalq təşkilatlar bunu alqışlayır. Bu gəlib burada bir nağıl danışır. Bununla kimisə buyursa, bu gəlib burada...